Yazıcı, dramaturq, jurnalist Akşin Babayev vəfat edib. Bu barədə apaya oğlu Gündüz Babayev məlumat verib. Onun sözlərinə görə atası bu gün səhər vəfat edib. Babayev 1936-cı ildə anadan olub. 1959-cu ildə Azərbaycan Dövlət Universitetinin Filologiya fakültəsini bitirib. Əmək fəaliyyətinə tələbəykən Respublika radiosunda başlayıb. Türkiyə, Ərəb ölkələrinə, İranə və Cənubi Azərbaycana verilişlər hazırlayan redaksiyanın baş redaktoru təyin edilib. Əsas işindən ayrılmadan 10 il İngilis, fransız, alman və İspan dillərində çap olunan Moscow News qəzetinin Azərbaycan üzrə xüsusi mühbri olub. Azərbaycanın ictimai həyatı, mədəniyyəti, incəsənəti haqqında həmin qazetin səhifələrində yazılar dərc edilib. Üzeyir Hacbəyov, Əmirov, Qarayev, Niyazi, Salahov kimi sənətçiləri xarici ölkə oxucularına tanıtdırıb. 1959-cu ildən 1991-ci ilə qədər Azərbaycan Dövlət Televiziya və Radio verilişləri komitəsində çalışıb. 15 il Azərbaycan radiosu və xarici verilişlər üzrə sədr müavini olub. 1972-1975-ci illərdə Türkiyədə işləyib. 1991-2006-cı illərdə Azərbaycan Respublikası Milli Məclisinin mətbuat katibi vəzifəsində çalışıb.